Hər kəsin bir yolu var. Bəzilərinki parlaqdır, bəzilərinki isə sadə. Mənimki isə adi bir gəncin yolu. Salam, mən adi bir gəncəm. Qarma-qarışıq fikirlərim, arzularım, qorxularım və ümidlərim var. Bu kanalda öz yolumu sənə göstərmək istəyirəm. Bəzən motivasiya, bəzən dərs çıxarmaq, bəzən isə sadəcə dinləmək üçün videolar olacaq. Əgər sən də öz yolunu axtarırsansa, bəlkə bu yolun bir hissəsini bir yerdə gedək. Nə deyirsən? Kanalı izləməyə, abunə olmağı unutmayın. Bu sadəcə bir başlanğıcdır. Gələcək yolumuz birlikdə addımlayaraq görəcəyik. İlk videomuz tanıtımdır. Növbəti videolarımızın, daha doğrusu ilk videomuz tanıtımdır. Növbəti videomuzun hansı məzmunda olmağını istəyirsiniz? Bizim xitab etdiyimiz çevrə, əhatə gənclərdir. Gənclərə daha çox nə maraqlandırırsa, biz o yöndə çəkiliş edib, araşdırma edib, fraqmentlərimi deyim, hər hansı qısa metrajlı bir videolarını hazırlanıb paylaşılacaq. Bizim bu əməyimizə, əziyyətimizə dəyər olaraq da sizlərə kanala like atıb, abunə olub bir komment atmağınıza dəstək ola bilərsiniz. Çox sağ olun, buyurun.